Ağından sonra bir nəfər solundan danışırsın. Əlini asırım da 80-ci illərdən tanıdım. Amma intensiv görüşlərini 85-ci ildən. 85-ci ildən sonra biz Naxış Gənclər Birliyində bir yerdə fəaliyyət edirik. Onlarla bütün diyalarımız. Əl Nasir karakter itibarıyla mülayim təbiyyatı olan insan. Deyərdim ki, həqiqətən də onun şair. Hələ o dövrdə Əl Nasir bir qədər siyasətə meyilləndə bizim dəfələrlə söhbətlərimiz olub, mən ona deyəm ki, Əli, sən heç siyasətə deyilsin. Sən istedadını məhv edəcəksin. Səndə olan tər, hələ onda təzə-təzə Əl Nasir yaradılığa başlamışdı. Hələ bir neçə dəfə də ondan bədi mövzularda, bədi istisvarda söhbətlərimiz oldu. Bizim məclisimiz çox geniş idi. Orada həm elmi, həm dini, həm mədəni, həm tarixi mövzularda, həm də siyasi mövzularda söhbətlərimiz oldu. Və Əl Nasir çox vaxt, mən onun söhbətlərinə, bəli, çox vaxtı da ona, mən o ki, Bağcalda çayçıda işte yığışırdı müəyyən adamlara, bəzən təhrif olunmuş formada bəzi şeylər deyəndə, mən ona düzəliş verəndə bayağı oturdum, deyirdi, qoy soğanımı sabah. Əl Nasirin ilə bağlı bir epizodda mən istəyəm deyəm, burada hamısı onun ana vətən marşını bilir. Ana vətən marşı necə oldu ya? Biz həmin dövrdə hərəkatın ən coşğun bir vaxtı idi. Marş axtarışında idi ki, meydanlara girəndə özünə məxsus bir marş idi. Müxtəlif marşları yoxlamışdıq, amma nəsə xoşumuza gəlmədi, özümüz ki istiyor. Bir neçə dəfə ondan söhbət eləmişdim, nəsə ipəsata yaradı. Axırda bir dəfə biz həmin dövrdə masallıya getməliydik. Adam gətirmək üçün Astarada bizim uşaqlar götürmüşdü. Onlara qarşı müxtəlif adamlardan istifadə edirdilər. Mən Əl Nasiri də çəkdim gedəcəyim maşına ki, səndən işim var. Gəlmək istəmirdi, nəsə götürdüm. Oturdum maşına, mən o melodiyanı hazırlamışdım. Melodiyanı başladım, bizi zülcümə eləməyəcəm. Sən buna bir mətn hazır. Bir qədər deyiləndən sonra başladı. Bloknotu, bir qara bloknotu vardı, balaca çıxartdı, onu başladı. Bənd-bənd müzakirə eləyə-eləyə onu yazdım, üç bənd. Yolda, masallıya qədər. Melodiya üç nəfərdi. Mən edim, Əli idi, bir də Hikmət, Kalışınski. O tək pomoşunda əqaz 24 gəlir. Və onu 3-4 varağa da köçürtdü, getdi bizim Sivyazlıyımız, bazarın qabağında otura, mənim adı yadımdan çıxır, bizim Sivyazlıyımız o idi, hələ Naxışda. Ona verdiyi ki, ona öyrətdi orada ki, oradakı cəhbəçilərə də versin, onlar qoxusunlar və həmin gündən sonra 2 bənd ona əlavə elədi, oldu 5 bənd. Gətirdi mənə göstərdi 2 bəndi də, müzakirə edəm. O marş belə bir yaranıb və o bizim meydanlarımıza girişin açarı oldu. Nəinki burada? Əl Nasir, bayaq bir iki söz bizim məhəbbəsini qoşdu. Biri oldu ki, dedi ki, Siyahi Alma ilə bağlı Əl Nasirin yaratıcından misal çəkdi. Siyahi Almada hətta Talış, özün Talış deməyə utanır. Mən bunun günahını o Talışda görmürəm. Bizim sözünü Talış artırır, Talış siyasi olanları görürəm ki, Talışı özünə bu günə qədər tanıta bilmir. Mən ilk gündən Naxışda da Əli ilə də, Mirtağı ilə də, bax bizim Namir qardaşımızla da, mürüvvət burada yoxdur, müvəcərdir. Onunla da bizim mübahisələrimiz də olurdu ki, Talışı Talışın özünə tanıta. Onun mədəniyyətini, onun tarixini, onun bütün nəyi varsa özünü tanır, özünü tanımayan bir çox özünü səlli edəm. Mən onun dedi burada, amma mən onunla razı deyirəm. O, Əl Nasir də yazıb onu, mən oxumuşam onun şeirində də oxumuşam. Amma o məsələni Əl Nasir, mən elə bilirəm ki, o cür demir, o cür demək istəmir. Yəni orada göstərir ki, Talışın özünə tanıtmalıdır. İkinci burada səsləndi, mən istəməzdim Əl Nasiri kiçildən, Talışın şairi demək. Əl Nasir bütün Azərbaycanın şairi. Və
Ve bir söz de işledildi ki, burada güya o Talışça yazmasaydı, onu tanıyardılar. Hayır. O Azerbaycan da heç bir dənə kəlmə də Talışça yazmasaydı, yenə də həmin müsibətlə üzləşəcək. Çünki onun qələmə aldığı matidlər, qələmə aldığı lövhələr sırf azadlıqla, demokratiyayla bağlı, insan düşüncəsi ilə, insanın şəxsi azadlığı ilə bağlı fikirlər. Ona görə də istəyir o Talışça yazsın, istəyir Türkçə yazsın, istəyir İngilizcə yazsın. Yenə də həmin mühasibət. Çünki Azərbaycanda bugün biz mübarizə apardıq, mücadilə apardıq. Yağışdan çıxır yağmura. Mən çox uzatmaq istəmirəm, Əlif. Sənə, sənin bu yazı, əvvəlki bütün yazıları okumuşam. Bunları da bəziləri ilə tanışam, şübhəyət. Siz də evdə oturub bu motivləri səndən müzakirə eləmiş. Bir gecə səhərə kimi. Ya Allah. Buradakı bir balaca baxdım, tanışam. Bu şəkilini Yadıma gəlmir, sən bəzi şeylər göstərdin mənə, amma yadıma gəlmir. Amma motiv yadımdadır. Mən sənə bu yaradıcılığında, sənin bir 60-ı, biz hamımız 60-ı keçmiş olmalıyıq artıq. Mən səndən bir ay 15 gündə böyüyəm. Sizə Mənim çox sağ ol. Ağzın şirin olsun. Ağzın şirin olsun. Həmin müddət indi ömrün 60 illik arxada qalır. Mən elə bilirəm ki, hər bir insan özünün keçdiyi yola baxdıqda onu sərf nəzər edir, sən də sərf nəzər edirsən. Amma mən sənə bir şey arz edirəm. Zərdüşt fəlsəfəsini deyirəm ki, yaradıcılığında ona istifadə edirsən. Sənə nizami müdrikliyi Nəsimi dözümü artırıram. Sənin adını mübarək. Təbrik edirəm. Bir daha can sağlığı arzulayıram. Sağ ol. Allah şəfa versin.